özüm uzun müddət dərzi olmuşam, işləmişəm. Bu son vaxtlar malım batdı, itdi, ələ düşmədi. Ondan sinir paraliji keçirdim. Xəstələndim, gəlirim olmadı, yoldaşım xəstələndi, beyin paraliji keçirdim. Bu 4-5 ildir mən bu situasiyada yaşayıram. Evin remontunun puludur, zaten hamısını verdim malicəmə. İndi pis vəziyyətdəyik, ya pensiyamız var, ya gəlirimiz var, ya uşağımız var, heç kəsimiz yoxdur. İkimiz bir-birimizə sıxılmışıq. Yoldaşım da ki, həftədə bir dəfə stoyankada gelir, dayısı oğluna kömək edir, 2-3 manata işləyir. Daha nə danışa bilmirəm oğlum, asma bronxitəm. Beynində onkoloji şişdir, şəkərəm, ayaqlarım bax nə gündədir. Heç yerə işə qəbul edə bilirlər. Yoldaşım da mənim də. Həm bir yaşınız keçibdir, həm də xəstəsiniz. İndi xahiş edirəm. Nə olar? Biraz bizə kömək. Heç kəs istəməz bu situasiyada yaşasın. Daha sözüm də yoxdur demə. Xeyrxalq adamlardan bir kömək istəyirəm, dayaq istəyirəm. Köməklik istəyirəm ki, mən bu evdə, bu şəraitdə yaşayıram. Özüm də xəstə, yoldaşım da beynin paraliş. Gələn yerim yoxdur. Axşam gedib, 3 manat pulla gəlib, sayan qadın hamballıq eləyir. Evin də təmirinə kömək istəyirəm. Özüm də bu, nə bilir, çox kömək, belə də. Qıyımdan kimində çıxırım, gözü tox adamam, o qədər ac adam deyiləm. Yəni, vəziyyətinizə görə vəziyyət, divarların təmirini istəyirəm. Asmatitəm, gecə yata bilmirəm, səhərətən çöldə otururam. Xahiş edirəm. Kimsəsizliyimizi, qocalığımızı, xəstəliyimizi nəzər, xeyrxalq adamlar bizə kömək eləsin. Uşağımız da yoxdur, heç kəsimiz yoxdur. Tək iki adamıq. Xeyrxalq insanlar düz köməklik eləyirlər, əl uzatırlar, amma ki, nə olar ki? Biz də bir Allahın altında nəzərə alsınlar. Danışa bilmirəm, üzüm sinir paralijiyəm. Xəstəxanaya getməliyəm, yoxumdur, heç nəyim. Yeni Suraxanı qəsəməsi, Əzmiyev 27. Daha nə deyim? Əlaqə nömrənizi də deyin. 055-822-01-66